Amerika Birleşmiş Ştatında tibbi skandal gündəmi alt üst edib. Anthony Hoover adlı şəxsin beyin ölümü olduğu açıqlanıb. Lakin 36 yaşlı kişinin orqanları donorluq üçün toplanarkən ayılıb. Thomas həddindən artıq dozada narkotik qəbul etdiyi üçün xəstəxanaya yerləşdirilib. Ailəsinin mediaya verdiyi açıqlamaya görə infarkt keçirib və beyin ölümü olub. Həkimlər xəstənin reflekslərinin və beyin fəaliyyətinin olmadığını bildiriblər. Lakin bacısı əməliyyata girənə kimi qardaşının gözlərini açdığını deyib. Səhiyyə işçiləri bu vəziyyəti refleks kimi qiymətləndiriblər. Hoover orqanlarını çıxarmaq üçün əməliyyata götürüldükdən təxminən 1 saat sonra əməliyyat edən həkim çıxıb və Hoover'in sağ olduğunu bildirib. Hazırda Hoover yeriməyə və danışmağa çətinlik çəkir. Ərazinin baş prokurorluğu eləcə də orqan tədarükünə nəzarət edən federal agentliyi hadisəni araşdırır.